Taleyşi Sədo qəzetinin həbsdə olan redaktoru Hilal Məmmədovun həbs müddəti daha 4 ay uzadılıb. Səhhətindəki problemlər aradan qaldırılmayıb. Vəkil Namizəd Səfərov indiyə qədər keçirilən bütün məhkəmələrdə qaldırılan vəsadət və müraciətlərin rədd edildiyini, ortada təsdiqini tapmamış ittihamların olmadığını bildirib. Bugün baş redaktorun hüquqlarını müdafiə komitəsinin növbəti toplantısı keçirilib. Komitə sədri Arzu Abdullayeva Hilal Məmmədovun saxlandığı andan etibarən hüquqlarının kobud şəkildə pozulduğuna, bunun hələ də davam etdiyinə diqqət çəkib. Hilal Məmmədovun qardaşı Səbahəddin Məmmədov müdafiə komitəsinin istintaqın sürətləndirilməsi, istintaqın düzgün aparılması və baş redaktorun səhhətindəki problemlərin aradan qaldırılması, onun dərhal azadlığa buraxılması üçün ölkə başçısına müraciət etdiyini deyib. Müdafiə komitəsi adından biz müraciət eləmişdik prezidentə. Həmin bu məktub göndərilib baş prokurorluğa. Baş prokurorluq da ona sübut olmadan ilk gündən elan olunan ittihamı təkrar olaraq həmin məktuba yazıb göndərmiş. Qaldı ki, yəni vəkillərin vəsadətlərinə indiyə qədər hələ ki heç bir vəsadət təmin olunmayıb və bildiyiniz kimi 2 gün qabaq da apellyasiya məhkəməsi müddəti 4 ay uzatmışdır. Xatırladaq ki, Hilal Məmmədov bu il iyunun 21-də Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb və onun barəsində cinayət məcəlləsinin 234.4.3-cü qanunsuz olaraq külli miqdarda narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama maddəsi ilə cinayət işi açılıb. İyulun 3-də isə Hilal Məmmədova cinayət məcəlləsinin 274-cü dövlətə xəyanət və 283-cü milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin salınması maddələri ilə əlavə ittiham irəli sürülüb.